Almalı məhsuldarlığı ürək açan olsa da pomidorla bağlı bəzi problemlər yaşanır. Masallı rayonundan sonra indi də Salyanda pomidor sahələrində xəstəlik yayılıb. Problem ərazidə ziyanverici qurtların daraşmasından sonra baş verib. Pomidor istiyə tələbkar bitkilər qrupuna aiddir. Onun toxumu 10-12 dərəcə istilikdə düzərməyə başlayır. İstilik 20-30 dərəcə olanda toxumlar 5-7 günə düzərir. Bitkinin normal böyüməsi və inkişafı üçün istilik 23-27 dərəcə olmalıdır. Bütün bunlarla bərabər pomidor bitkisi daim qulluq tələb edir. Lakin buna baxmayaraq bəzən ziyanvericilərin çağırılmamış qonaq kimi gəlməsi fermerlərin bütün zəhmətini zay edir. Son günlərdə Salyanda pomidor sahələrində ziyanvericilərin peyda olması təsərrüfatçıları hərəkətə gətirib. Bu hal ən çox rayonun Yenikənd kəndində müşahidə olunur. Onlarla hektar ərazidə tərəvəzi məhv edən qurdlar 15 gündür fermerlərə əməlli başlı çətin vəziyyətdə qoyub. Qurd gəlir birinci yarpağa, yarpağdan keçir məhsula, o da olur belədir keyfiyyətsiz. Bunu qarşısını almaq üçün mən dərman preparatlarından 2 gündən bir istifadə eləsəm də mümkün olan şey deyil. Fermer deyir ki, adətən pomidor sovqası və ya başqa ziyanverici həşəratlar çox vaxt qırmızı yetişmiş pomidorlarda olardı. Lakin maraqlısı budur ki, indi yetişməmiş kal pomidorlarda var. Bir neçə ildir mən bu işinə məşğulam. Son 2 il, 3 il ərzində bu qurd məhsullarda var idi. Ancaq bu ilki qədər belə bir şey görüşməmişdi. Heç ola bilər olmasın məhsuldarı, o vəziyyətdədir qurd bir dəqiqə. Fermerlər ziyanverici həşəratlarla mübarizəyə qalxıb sahələri vaxtında dərmanlasalar da bunun müddəti uzun olmur. Mütəxəssislər isə qeyd edir ki, aprel-may aylarında dişi kəpənəklər bitkilərdə öz yumurtalarını qoyur. Hava şəraitinə uyğun olaraq 10-15 gün müddətində yumurtadan çıxan tırtıllar pomidorun meyvəsinə ziyan vurur. Tut absolut adlanan bu ziyanverici yayıldığı sahəni bəzən tamamilə məhv edə bilir. Bu isə ən çox iyun-iyul aylarında özünü göstərir. Və bu ziyanverici də müəyyən olunduğu kimi təsərrüfata çox ciddi ziyan vurur. Belə ki, o pomidor bitkisinin bütün generativ orqanlarını zəhvəliyə bilir. Və həmin təsərrüfatda biz olduq, məsləhətlərimizi verdik. Mütəxəssisin sözlərinə görə adətən belə halların baş verməsi, sahələrin kör təbii əkilməsi və dərmanlanmaması ilə bağlıdır. Təsərrüfat sahiblərinin bir nöqsanlı cəhəti var ki, bu günləri onlar kör-körana öz başına mübarizə aparırlar və bu da sözsüz ki, ciddi ziyanlara gətirib çıxarır. Və biz məsləhət görərdik ki, bu təsərrüfat sahibləri, fermerlər bizimlə sıx əlaqədə olsunlar və hansı ziyan verici, hansı xəstəliklər olarsa biz onlara yaxından kömək edək. Qeyd edək ki, tut absolut ziyan vericiləri və xəstəliyin tez bir zamanda aradan qaldırılması üçün sahələrdə dərmanlama işlərinə hazırlıq görülür. İsmail Cəfərli, Kürçaylı Məmmədov, Salyan.